Ötən gün bəzi yerlərdə ara bir yağış yağıb, şimşək çaxıb, Böyük Qafqazda yağıntılar leysan xarakterli intensiv olub. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bildirilib ki, Zaqatala rayonunun bir neçə kəndinə dolu düşüb, şimal-şərq küləyi ara bir güclənib. Havanın maksimal temperaturu Bakıda və Abşeron yarımadasında 34, Naxçıvanda 36, Aran rayonlarında 39 dərəcəyə qədər, dağlıq rayonlarda 22-27 dərəcə isti olub. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə yaxın günlər ərzində əsasən dağlıq və dağətəyi rayonlarda qeyri-sabit havanın müşahidə olunacağı, ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv və güclü yağış yağacağı, bəzi çaylardan qısa müddətli sel və daşqın keçəcəyi, güclü külək əsəcəyi və şimşək çaxacağı gözlənilir.